Tüncəli Rafiq qızı buradadır. Sabahınız xeyir olsun. Sabahınız Azərbaycan komandasına təzəcə qoşulub. Və çox şadıq belə peşəkar əlbəttə ki, repartiyondan çiyin-çiyinə çalışmağa. Artıq neçə ildir ki, aynısı bir yerdə çalışırıq. Tüncəli Fövqəladə Hallar Nazirliyi xilas edicilərinin deməli, xilas etmə əməliyyatında birbaşa iştirak edib. Tüncəli, sən də qaçırdın orada. Qaçırdım. Diktomun ayaqqabıda qaçmaqsa. Mən artıq əməliyyata gedəndə orada mənə demişdilər ki, ayaqqabılarını alçaq taban geyin, çünki sən çox qaçacaqsan, çox qaçacaqsan. Bəli, bundan başqa səhər tezdən yemək yemə, çünki anesteziyadan bəli, əvvəl yemək lazımdır. Əməliyyata gedəndə elə deyir ki, elə bir, indi əksər insanlar bizdə əməliyyatdəndə 100% ya burun əməliyyatını nəzərdə tuturlar. Yedigər kosmetoloji söhbət bir daha xatırladıram, xilas etmə əməliyyatından gedir. Gəlin baxaq həmin reportajı və sonra bəzi görünməyən məqamları da Tünzəlin də açıqlayacaq. Böhran sevgi 22 həm Aydın Hacıyev məsəl qəbul. Son günlər belə hallar tez-tez təkrarlanır. Demək olar ki, hər gün. Anbağını izlədiyimiz bu hadisə isə Yasaman rayonu ərazisində baş verir. Hazırda biz Yasaman rayonu Fövqəladə Hallar Nazirliyinin xilas edici hissələri ilə bir yerdə, xilas etmə dəstələri ilə birlikdə evdə qalan yaşlı qadının xilas etmə əməliyyatında iştirak edirik. Xilas edicilərlə birgə hadisə yerinə yollanırıq. Bizi hansı təhlükənin gözlədiyindən xəbərsizik. Amma bütün bu əməliyyatların iştirakçısına çevrilməklə xilas edicilərin işinin nə dərəcədə riskli olduğunu müşahidə edirik. Qadının xilas etmə əməliyyatına iştirak edirik. Gördüyünüz kimi Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri hadisə yerinə gəliblər. Hadisə yerinə çatdıqda binanın işıq və qaz xətləri ehtiyat tədbirləri olaraq bağlandı. 16-cı mərtəbəyədək pilləkənləri qaçaraq qalxmaq və bütün xilas etmə alətlərini də özünlə birgə daşımaq elə də asan iş deyil. Bağlı qapı arxasında istənilən sürprizlə qarşılaşa bilərik. Hansı bağlı tutmaq lazımdır? Şöyrə qalın, qapı bağlı tutmaq lazımdır. İçəri qalın. İçəri yaşlı qalın olur. Necə edəcəksiniz indi? Ne etməsiniz? Yəni geçməmişəm. Hadi başlayalım. 17-ci mərtəbədən? Ya 17, ya 18, hadi başlayalım. Hansı mərtəbə, hər bir şey var. Xilas edicilər bağlı qapını açmaq üçün 18 mərtəbəli binanın damına qalxmalı oldular. Qorxuludur. Çox qorxuludur. Bu proses necə gedəcək mənim üçün çox maraqlıdır. Yaşlı qadını xilas etmə əməliyyatını isə gördüyünüz bu xilas edici qız həyata keçirəcək. 20 yaşlı Ləman qara kəmər sahibdir və artıq bir ildir ki, xilas edici kimi bu peşədə çalışır. Dəfələrlə ağır riskli əməliyyatlarda iştirak edir. Gördüyünüz bu geyim aviyas qarlanır, xilas etmə işləri zamanı, yəni ki, bunu istifadə edirik. Hazırda göyün 7-ci qatından da yuxarıdasan, yəni 2 qat yüksəkdəsən, qorxu hissi varmı səndə? Ümumiyyətlə, psixoloji cəhətin özünü bu əməliyyatı hazır hesab edirsən? Bəli, hazır hiss edirəm, yəni birinci dəfə deyil, biz artıq neçə dəfələrlə bu işlərlə məşğul olmuşuq. Hadisə yerində təhqiqat aparan xilas edicilər 18-ci mərtəbənin damından 16-cı mərtəbəyə enməli oldular. Hafizə adamı xarın qeydirmişik xanıma. İndi məlumatımız yoxdur, yəni xanım nə vəziyyətdədir. Yəni bəlkə xəstə də ola bilər, yəni yeri də yıxıla bilər, hansısa bir zərər çəkə də bilər nəyənsə. Düşürük, düşürük, maraqlanacaq. Bəli, boş buraxalım. Bəli, boş buraxalım. Bir saatlik xilas etmə əməliyyatı müvəffəqiyyətlə başa çatır. Yo.
Yox, tez keçdiyim. Yaxşı idi. Bu zəhmət idi. Soruşun xaladan vəziyyət nə Hələ şokda olan nənəyə isə ilk tibbi psixoloji yardım olunur. Bu hadisə onun yadından çətin çıxar. Özünüzə necə hiss edirsiniz indi? İndi yaxşı, başa. Çox sağ olun ki, gəldiniz, xilas elədiniz, qapını açdınız, içərdə qalmışdım, da aça bilmirdim. Növbəti xilas etmə əməliyyatını uğurla başa çatdıran Ləmanın üzündə isə sevincdən çox qayğı var idi. Səbəbini soruşduqda isə cavabı belə oldu. İndi gəldik, yaşlı qadınla rastlaşdıq, evdə qalmışdı. Bu uşaq da ola bilər, yəni nə ilə qarşılaşacağımızı bilmirik. Ona görə insanlara səslənirəm ki, ehtiyatlı olsunlar, yəni evdə uşaq da qala bilər. Yaşlı da qala bilər. Odur ki, unutmayın, hər bir hadisənin arxasında potensial təhlükə var. Ona görə də özünüzü və yaxınlarınızı hər zaman qoruyun. Bravo dostlar, doğrudan da hər halda həqiqi çağırış idi bu və orada bəli, bəzi məqamlar var, düzdür, o kadr arxasında Tüzəli bizə açıqladı. Və Ləmana da buradan salam demək istəyirəm. Mən çox sevinirəm qadınların, ümumiyyətlə, hər hansı bir vəzifələrdə olmasını, qadınların irəliləməsini, bəzən kişilər bəli, deyirlər, yox, mütləq hər yerdə kişi olmalıdır, yox, bəzən qadınlar da çox gözəl siyasətçi də ola bilirlər, iqtisadçı da ola bilirlər və ağıl ümumiyyətlə yaşda deyil, başdadır, bunu da demək lazımdır və eyni zamanda qadın və kişi fərqi yoxdur. Allah Taala ağıl verəndə, əlbəttə ki, hər bir bəndəsinə verir, sadəcə ondan səmərəli istifadə eləmək lazımdır. Tüzələ buradadır, sağ olun Tüzələ Rəfəzi, bir daha və birbaşa iştirak elədiniz orada. Birinci, elə ilk sualım o olacaq ki, deməli, 18-in mərtəbəli bina idi. 18 mərtəbəli bina. Bəs niyə görə liftlə qalxmadınız? Ayıb olmasını soruşmaq. Aytan xanım, orada liftlə qalxmağa əslində, yəni xilas edicilərə icazə yoxdur. Yoxdur. Çünki liftin özü də dayana bilərdi, hadisə ola bilərdi, onlar isə başqa bir hadisə dalınca getmişdilər. Ona görə də biz 16 mərtəbəli binanı, bəli, 16-cı mərtəbəyə kimi ayaqla qalxdıq. Deyirəm, nəsə biraz sınıqmasınız. Deməli, ayaqla qalxırlar. Bəli. Hələ ondan başqa, deməli, onlar ayaqla qalxmazdan əlavə, hələ sonra dama qalxırlar, sonra hamısı, bəs nəfəs almağa, nəfəs dərməyə? Onlar xüsusi təlimlər keçirlər. Çünki o nəfəs almaqdır, orada hərəkət etməkdir, hansı qurğulardan necə istifadə etməkdir. Məsəl üçün, mən naşı birisi idim. Amma onlar xüsusi ilə həmin təlimləri aldığı üçün onlar üçün çox asandı idi. Mən ləmana baxırdım, deyirdim, sən necə bacaracaqsan bunu? Dedi ki, mənim üçün adib qaldım. Bir şeydir. Yaxşı ki, mən olmamış onları kartajda. Hər şeyini mən gözləyir. Haradasan onlar 18-ci mədə? Haradasan? Gəlməm, uca çatıram, uca bizim sizdə. Artıq çatıram, bəli, haradasan 4-cü mədə? Mən salam, amma şücaətdir bir qanım. Və bundan başqa, digər suallar da var, əfsanənin suallar da var. Həmçin çox maraqlıdır ki, həmin qızla ümumiyyətlə yəqin ki, arxada, ləmanla, arxada, kamera arxasında müsahibə partizmi və maraqlıdır ki, onun valideynləri belə təhlükəli peşədə olmasına necə münasibət bildirir. Şəxsən, mənim üçün çox maraqlıdır. Ləman özü İdman Akademiyasının tələbəsi olubdur. Mən ondan soruşanda belə dedi. Çox normal. Mən əvvəl fikirləşdim ki, Ləman, sizdə necədir sizdə? Mən bildiyim qədərilə o gecə hər hansı bir hadisələrə çıxmır xanımlar orada. Deyəndə çox barmaqla sayılacaq qədər hələ bilə xilas edici xanımlar işləyirlər. Və onlar adətən daha vacib anlarda çağırırlar onları ki, belə bir hadisələrdə, amma çox da ağır anlarda onlardan istifadə edirlər. Yəni, onlar xilas edici kimi xanımların... Həm də qadınlar olanda hadisələrdə. Bəli, qadınlar olanda istifadə edirlər. Psixoloji cəhətdən çox yüksəkdir onlarda. Yəni, elə bir gərginlik görmədim mən o qızda. Mən daha çox həyəcanlıydım. Mən təklif edirəm, FH-nin xilas ediciləri yox, Azərbaycanın xilas ediciləri demək lazımdır. Çünki onlar hər bir Azərbaycan vətəndaşına, bəli, yetirlər dadından və digər tərəfdən də xaricdə də biz bilir Rusiyada yanğınlar olanda, məhz bizim Azərbaycanın xilas ediciləri, dostlar, necə fəal iştirak edirdilər.
və sözsüz ki, Türkiyədə bəli zəlzələ zamanı iştirak etdilər. Digər ölkələrdə də odur ki, doğrudan da qürur verici və əlbəttə ki, Pakistanda olan hadisələrdə də çox gözəl iştirak eləmişdilər. Bəli, ona görə Azərbaycanın xilas ediciləri, bax belə demək lazımdır, çünki hamısı bizimkidir. Qollarına qüvvət və indi o bizim də baxılır. Belə. Baxılır, bəlkə də baxılır, siz salamlar. Ləman, çox çiliginlik sizə, mən sizə deyim. Bundan başqa, Samir, bəli, siz də nəsə sual veririz, qadr arxası. Yox, təbii ki, bu xanımların bu işə cəlb olmasını təqdirə layiq bir hal kimi qiymətləndirmək lazımdır. Düzdür, biz bayaqlar danışırdıq elə bu, həm qaçmaqla bağlı, həm xanımlarla bağlı çox oldu mövzu. Elə mənə elə gəlir ki, bu mövzuya qapağı elə bu xanım xilas edici qoydu. Aha, mən bir şey demək istəyirəm, Aytan xanım. Yəni, o prosesdə iştirak etdiyim üçün bunu daha yaxından hiss etdim və istəyərdim ki, sizin tamaşaçılarınız, bizim tamaşaçılarımız, Salam Azərbaycana bir daha səslənim buradan. Çox xahiş edirəm. O xilas edicilər hər bir hadisə ağzınca gedəndə onlar potensial təhlükəni görüb gedirlər. Yəni, onların düşünmürlər ki, bu riskin arxasında nə var. Onlar fikirləşirlər, orada patlayıcı da ola bilər. Orada hər hansı bir təxribat da ola bilər. Orada xəsarət də ola bilər. Ona görə də rica eləyirəm. Evimizdən çıxanda bir qədər diqqətli olaq. Qazımızı, işığımızı, suyumuzu bir yoxlayaq, kontrol edək. Ən əsası, son zamanlar çox artıbdır evdə uşaqların qalması halları, yəni tək qalması halları. Evdə uşaqları tək qoyub getmək yəni, olmaz. Yəni, bundan xilas edicilərlə söhbətdən bəli, sonra siz baxışdınız. Bəli, bəli, bəli. Onların statistikasını mən açıq bir baxdım, araşdırdım. Təsəvvür eləyin ki, iki xilas etmə halından biri uşaqların evdə tək qalması halı kimi yəni qeydiyyata düşür. Ləman da onu vurguladı ki, uşaq olsaydı. Və uşağın çağırış etməsi bir qədər də çətindir. Çünki olmaq psixoloji olaraq sonra həyatlarında ömrü boyu bir iz kimi qalacaq bir hadisələr ola bilər. Qorxu insan sərdi, sonra onun nit qabiliyyətlə də bu sirayət elə bilər, onun psixoloji müəyyən amillər də var. Odur ki, belə və əlbəttə soruşmadır, sər nə yersiniz belə gümrasız, enerjilisiniz? Yox, qəşən yeməkdir. Elə də olmalıdır, enerjili olmaq üçün dostlar, çünki həm də fiziki işdir və 16-18 mərtəbəni qalxmaq doğrudan da riskli bir işdir. Odur ki, hamısına buradan salam deyirəm. Və mən deyilə artıq sağlaşma vaxtı. Belə tüz. Hər halda dostlar biz mövzunu davam etdirəcək və qarşıdan da yeri gəlmişkən FN-in yaranma tarixidir, Fövqəladə Hallar Nazirliyinin. Əlbəttə ki, bundan başqa Müdafiə Sənayesi Nazirliyinin yaranma tarixidir. Digər tarixi datalar var və biz yenə də bu mövzulara qayıdacaq. Tünzələ. Artıq sabahdan 18 mərtəbə yuxarı-aşağı, yuxarı-aşağı mütləq ki, növbəti reportajı artıq daha da hazırlayacaq. Bu günlüklərimiz işləməyəndə qalxırıq. Belə dostlar, sabahınız qədər olsun. Dəli pensiyacı üçün xüsusilə Sovetdə 9 mərtəbəsində 8-9 mərtəbə qalxmaq, cavanların 25-30 mərtəbəsində qalxmaq kimi ağır yüklüdür. Liftər idarəsində də buradan salamlar göndərəm. Belə, mən Aytan Səfərov və Salam Azərbaycan komandası ilə sağlaşırıq dostlar və ümidvaram ki, səhər salamatçılıq olsa inşallah yenidən sizlə birlikdə olacaq. Bye-bye. Salam. Salam.